Gülhan Piriyevlə bağlı bir dənə açıqlama vermək istəyirəm. Bu uşağı zəng edirlər, tıxalırlar, biri zəng edir, nə bilim, deyir ki, sən nə gəzirsən İlyasın kafesində, bəzi müğənnilər ona zəng edir. Sən sadə xalqın içində nə gəzirsən? O xalqla bizim aramızda sərhəd var, özün gedirsən orada cəmaatın içində oxuyursan, nə bilirsən. O uşaqla mənim aramı vurdular, indi buna mən zəng edir ki, qardaş, sən səhifində neçə dənə videom varsa, onu sil xahiş edirəm. Dedim, problem yoxdur. Həmin o deyən ona müğənnilər, özləri hardan gəlirlər? Bu cəmaatın şotuna tanınmışım, bu cəmaatın şotuna işdi, toylara getmişsiniz və yaxud da bu cəmaatın şotuna belə necə deyirlər, o bahalı maşınları sürürsünüz. Bu cəmaat çağırmasa hardan sürərsiniz onları? Səsin gözəl ola bilər hansısa, hamısı da kabinetlərdə oxuyanlar olublar da, yəni 99% kabinetlərdən gələnlərdir, yəni bunu bilirik. Durub indi bu cəmaatın yanında deyirlər ki, Gülhan sən küpdə satan olmuşsan, Gülhan sən nə bilim, eləsən, eləsən. Tıbbın hadisi gəlib eləmə. Elə buradan əhaliyə səslənirəm, çox xahiş edirəm. Hansısa kabinetdə oxuyanı gətirib 5 min, 10 min verib oxudur. Elə günahın ən böyüyü də elə bizim bu cəmaatdadır.